Salam Orça müraciət edən Naxçıvan Muxtar Respublikası sakini Məmmədov Ağməmməd bildirir ki, qızı 2 ay bundan öncə haramlinin xərçəngi xəstəyinə düçar olub. Naxçıvan Muxtar Respublikasından Belarusiya Respublikasına göndərilən qızı Bəşirli Çiçək hal-hazırda Belarusiya Respublikasının Talisimiya Mərkəzində universitetin və qohumların yığdığı 20 min manatla ilkin mərhələdə müalicə olunub. Ancaq vəsait bitdiyinə görə artıq həmin xəstəxanadan da bildirirlər ki, qızınızı çıxardın. Çiçək xanıma isə ilik köçürülməlidir. Buna isə ailənin gücü çatmır. 150 min dolları verə. Səhiyyə Nazirinin göstərişi olsa, Azərbaycanda Talisimiya Mərkəzində ilik köçürülməsi baş tuta bilər. Çarəsiz ata imkanlı şəxslərdən, Azərbaycan xalqından kömək diləyir. Qızım Bəşirli Çiçək, onun qızı Naxçıvan Dövlət Universitetinin 5-ci kurs tibb fakültəsi müalicəsinin tələbəsidir. Bu 2 ay müddətində düçar olduğu haram iliyin xərçəng xəstəliyindən əziyyət çəkir. İlkin müalicəni Naxçıvan Muxtar Respublikası Respublika xəstəxanasında almışdı. Oran həm xəstəxananın göndərişi əsasında Azərbaycan Eyvazov adına Elmi Tədqiqat İnstitutunda ili analizi olmuşdu. Ondan sonra həmin xəstəxana bizi Belarus Respublikasına da müalicə göndərdi. Belarus Respublika Uşaq Onkoloji Mərkəzində ailədə qızın müalicə alır. Həmin mərkəz ilkin analizin göstəricilərinə əsasən illi köçürülməsi vacib bildilər və bizdən 150 min Amerika Birləşmiş Dolları tələb olundu. Mən həmin xəstəxanaya qohum ağrama və Naxçıvan Dövlət Universitetinin köməkli nəsilə uşağımı, övladımı ilkin müalicəsini köməkli göstərdilər. Həmin məbləği 150 min Amerikan dollarını əldə edə bilmədiyimə görə xəstəxanaya müraciət elədi. Mən xəstəxananın həkimləri uşağımın sonraki birinci etapdan sonra Azərbaycanda Talisimiya Mərkəzində müalicəsi olduğunu söylədilər və biz bunu müraciət elədi. Həmin xəstəxanada bizə dedilər ki, 18 yaşa qədərdir. Azərbaycan Respublikasının prezidentindən o cümlədən Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevadan Azərbaycan birinci xanımdan çox-çox xahiş edirəm. Göstəriş və razılıqlar versinlər. Övladım həmin mərkəzdə, Talisimiya Mərkəzində müalicəsini davam etdirsin. Azərbaycan xalqının imkanını, Azərbaycanımızın imkanlı insanlarını, övladımın müalicəsinə köməkli göstərmələrini xahiş edirəm. Mənim övladım 21 yaşında bir gəncdir, gələcəyin həkimidir, 100 minlərlə, bəlkə də milyonlarla insanın müalicəsinə gələcəkdə köməkli olar. İndi özünə kömək olar. İndi hələ də özünə kömək lazımdır. Azərbaycan xalqından, dünya Azərbaycanlarla, imkanlı insanlardan çox-çox bir valideyn olaraq xahiş edirəm, övladıma köməkli göstərsinlər.